Səbaylı klubunun baş məşqçisi Şahin Diniyev tutduğu postdan istifa verib. 58 yaşlı mütəxəssis bu barədə qərarını Premier Liqanın 12-ci turunda Kəpəzə məqlubiyyətdən sonra açıqlayıb. Göstərdiyi xidmətlərə görə təcrübəli məşqçiyə təşəkkür edən Səbayl ona gələcək kariyerasında uğurlar arzulayıb. Qeyd edək ki, son olaraq Premier Liqada Kəpəzlə qarşılaşan Səbayl bu maçda 0-1 hesabı ilə uduzub. Bu nəticədən sonra 7 xalı olan komanda turnir cədvəlində 9-cu pillədədir. Dənizçilər növbəti oyunda 2-ci pillədə qərarlaşan Turan Tovuzu qəbul edəcək. Əlavə edək ki, Səbayldən ayrılan Şahin Diniyev daha əvvəl Rusiyanın Terek, eləcə də ölkəmizin Şəfa, Qarabağ, Kəpəz və Rəvan klublarında işləyib. Bundan başqa 2005-2007-ci illərdə Azərbaycan millisinin baş məşqçisi olub.